Deputatlığa namizədlərin təbliğat və təşviqat kampaniyası bitsə də, İmişlidə vətəndaşlara edilən təzyiqlər bitməyib. Sosial şəbəkələrdə yayılan bir videoda İmişlidə vətəndaşın zorla digər bir namizədin üzünə şahidlik etməyə məcbur edirlər. İmişli vətəndaşı Səmədov Gülməmməd Eldar oğluna təzyiq olunub. İddialara görə o təzyiqin Razi Nurullayevin adamları tərəfindən edildiyini deyir. Gülməmməd Səmədovun sözlərinə görə ona bildiriblər ki, mətbuatda dediklərini təksib et, üzr istə və de ki, məni 79 saylı imişli seçki dairəsindən namizəd İlqar Hüseynli öyrədib. Səmədov deyir ki, onu İlqar Hüseynlinin üzünə durmağa çalışdırırlar. Mən Səmədov Gülməmməd Səmədovoğlu, imişli rayonunda yaşayıram. Dünən saat 5 radələrində məni məcburiyyət qarşısında İmişlə Seyçarın qardaşı Mirzahmət Gilin evinə apardılar. Mirzahmət Gil də Seyçar idi. Razı Nurullayevin qardaşı Peterdə yaşayan, adım bilmirəm, o idi özünü təqdim edir ki, Peterdə yaşayan mənəm, sən də kələmsən, sanki sponsor mənəm. Bir neçə ondan başqa şəxslər təhdid altında Razı Nurullayev haqda dediklərini üzr istəməliyəm. Biz Elçin kafiyədə 3 nəfər tanımadığım adamlar məcbur elədilər ki, həmən üzr istədiyin devirdə səni İlqar Hüseynlini adın çəkməlisən ki, İlqar Hüseynli səyvadər eləyək bu yola. Mən çox and içdim, ağı yaladım ki, İlqar Hüseynli tanımıram. Onlar dedi ki, yox, adın çəkməsin, sən başa oynaşdıracaq, tutduracaq. Mən yenə bunları yanımda bir nəfər, yoldaşın yanında and içdim ki, mən İlqar Hüseynli adında adamı tanımıram, üzdə gəlsəm də tanımayacaq. Bunlar mənlə müsahibə aldı və getdilər. Məcburi şəkildə aldılar. Məcburi şəkildə. Bu günləri görürəm ki, həmən bunlar şantajör imiş, ta ki, mən 5 manata külək çəkir, o ana əsrəm, bir ana əsrəm, xaç edirəm hüquq mühafizə orqanları, bunların məcəldiyi qorxuya görə, təhlükətə olduqma görə bu adamlarla maraqlansın, kimliyi, kimdir, nəçidir, imişlinin yiyəsi var, canaq biləyəm, Haciyev olurlar, bunlar niyə? Bu seçkiyə müdaxilə edir. Əgər o vaxtı bunlar seçkiyə müdaxilə edər ki, o devlətin, o ölkənin, o rayonun başçısı olmaya, hakimiyyəti olmaya. Hakimiyyət olan yerdə, bizim canaq Vilyam Haziyev olan yerdə bunlar nə canfaşanlıq elədiyi hələnməyə gəlib çatmayıb. Xahiş edirəm, canaq Vilyam Haziyev hüquq mühafizə orqanlarına rəsmi göstəriş verəsiniz və bu adamların kimliyi bizə çıxsın. Mən niyə hədə qorxu gəlin, mən adımdan niyə uğram, o sözləri yazıblar. Mən intervü verdiyim qalıb, bir anda saatlərdə başqa-başqa şeylər yazırlar. Sizə təzyiq olundu ki, məcburi şəkildə siz müsahibə verməlisiniz ki, biz İlqar Hüseynli bu müsahibənin nəticəsində ləkələyə bilək. Hə. Sizə də təzyiq elədilər buna görə. Bəli, mən indi hələn bilmirəm ki, bunlar bir aydı imişlidədir, onlar qeydiyyata düşüb düşməyib. Bilirəm, hüquq mühafizə orqanı bu adamları aydınlaşdırın görənlər. Gecə saat 9-da Elçin kafedə hansı hədə qorxunu gəliblər.